Vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yer işimiz. Yolumuz da belə vətəndən keçir, vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir. Vətəndə baxır, vətəndə görür, vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur. Vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. Bir hava burada hər şeyi kəsir, hər şeyi biçir. O bir havadır. Təkcə bir hava. Vətən havası, vətən havası.
Haydadır. Şəki, Şirvan, Qarabağ. O taydadır. Meşkin, Əhər, Qaradağ. Bir-birini Arazdan almış soraq. Araz bizi ayrılmadan dağlayıb. Son özü də gecə gündüz ağlayıb. Qurban olum, mən o şirin dillərə. Uzaq düşdük, həsrət qaldıq ellərə. Səhər axşam yalvarıram yellərə. Qardaşıma məndən salam yetirsin. Ondan da bir xəbər ətər gətirsin. Bəli, qardaşıma məndən salam yetirsin dedik. Bəli, bütün dünyada yaşayan azərbaycanlılara. Bizi izləyən tüm tamaşaçılara, o tayda yaşayan qardaşlarımıza, bacılarımıza, analarımıza, atalarımıza, babalarımıza, nənələrimizə, hər birinə salam yetiririk. Salam olsun deyirik. Babalarımızın, analarımızın, nənələrimizin əllərindən öpürük. Bəli, ilk gözəl mahnını dinlədiniz. O gözəl musiqinin abı havasına düşdünüz. Və öz gözəl salamını da ilk öncə o gözəl xanım sizlərə o şağraq səsindən getirdi. Aytən xanım Məhərrəmova. Aytən, xoş gəlmişsən əzizim. Çox gözəl bir musiqi ilə bizim gözəl tamaşaçıları salamladın. Opera və balet teatrının solistidir, gözəl bir müğənnidir. Xoş gəldin. Çox sağ olun, təşəkkür edirəm. Bizim bu vətən havasına. Bir neçə dəfə olmuşsan, amma yenə xoşdur sizin bu gözəl səsinizi. O gözəl mən deyərdim, dinamik içiniz var. O gözəl səslə tamaşaçılara ilk mahnınızı yetirdiniz. Çox sağ ol, əzizim. Təşəkkür edirəm. Və həmişə olduğu kimi, əzizlərim, bu gözəl bəylərimizi görmüşsünüz, musiqiçilərimizi, o gözəl xanımı müşahidə edir və bir neçə, mən deyərdim, çox sənətçiləri, sənətkarları müşahidə edən bəylərdir. Tarımızın o müdrik musiqi alətinin ifaçısıdır. Özü də çox müdrik olandı, deyərdim, Rövşən Qurbanov. Rövşən, xoş gəlmişsən, əzizim. Çox xoşdur sizləri də burada görmək. Hər zaman bilirəm ki, müğənnilərlə, sənətkarlarla bir yerdə işləyirsiniz və sizin o gözəl yaradıcılığından onlar qaynaqlanır. Onların yaradıcılığını, mən deyərim, siz qaynaqlanırsınız. Hər zaman yeni bir performans, gözəl bir musiqilərə müraciət edirsiniz. Çox sağ ol, əzizim. Və sizin yanınızda da gözəl bir, cavan bir bəyimiz oturubdu. O gözəl ecazkar musiqi alətinin ifaçısıdır. Gözəl barmaqları, mən deyərim, o ruhundan süzülən, ruhumuzdan süzülən o gözəl musiqiləri ifa edir. O kaman musiqi alətinlə içimizi nurlandırır, işıqlandırır, deyərdim, o musiqi aləti. O gözəl bəyimiz onu da ifa edən Ceyhun Muradovdur. Ceyhun, xoş gəlmişsən. Yenə xoşdur sizləri burada görmək. Aytən canım, necəsən? Özün necə hiss edirsən bu bizim vətən havasında? Sizi görəndə adam özün necə hiss edə bilər? Çox yaxşı, çox gözəl. Çox sağ ol, əzizim, çox var ol. Komplimentin üçün sağ ol. Əlbəttə, çox gözəl bir müğənnisən, yəni üzünə deyirəm. Yəni ki, sən hər zaman axtarışda olan bir xanımsan. Sənətin də əsas, mən deyərdim, məğzi elə axtarışda olmaqdır. Hər zaman yeni bir musiqilərə müraciət edirsən, gözəl musiqilərə, mən adamın, necə deyim, ruhumuza gedir. O, biz o musiqilərlə yaşaya bilirik. Çox gözəl, birinci növrəni də çox gözəl seçmişdin. Kimin musiqisidir? Mahur təsnifidir. Mahur təsnifi, təsnifdir. Nə gözəl, çox sağ ol, əzizim. Bir neçə dəfə olmuşsan, bir iki dəfə deyəsən olmuşsan. Yox, olmuşsa, çox olmuşam. Çox olmuşsa. Çox xoşdur. Yenə də görmək də sizə çoxdur. Çox xoşdur deyərdim. Nəyiniz var bugünkü proqram üçün? Əslində bugünkü proqramımız zəngindir. Yəni təsniflər var, bəstəkar mahnılarımız var. Çalışacağıq bizdə musiqilərimiz nəsin ovqatınızı, tamaşaçılarımızın ovqatını xoş edə bilək. Buyurun əzizim. Buyurun. Yenə sizi dinləyirik. (Gülüyor)
yaman olur ana göz, kara göze canı kurban. Yaman olur ana göz, ayala göz, ayala göz, benim olan ana göz. Bülbül gelir yaz ile, yarım oynar saz ile, her bakanda naz ile, canım ağlar ana göz. Her bakanda naz ile, canım ağlar ana göz. Ay ana göz, ay ana göz, şirin canım ana göz. Ay ana göz, ay ana göz, benim olan ana göz. Sorucu gözünde sevda uçarken, ey hoş kölgesinde şefalandığın, o gönçe dodağın bir sir açarken, uçan nəğməsiyle havalandığın, yolcu yol ararken düşer izine, qurtular baş qoyan sıcaq dizinə, mən çoxdan vurğunam o şux gözünə, ey oynaq nuru ilə ziyalandığım. Ruhumda çırpınan dəli üsyan var, ruhumda çırpınan dəli üsyan var, qəlbimdə qaynayan zəhərli qan var, beynimdə bir çılğın səsli vulkan var. Yanaram görünməz oda yandığım. Sənədir ümidim, sənədir ümidim, ey parlaq ülkər. Mən də bir yolçuyam, itkin dərbədər. Qurtuluş yolunu mənə də göstər. Mələkdən, fələkdən uca sandığım. Qurtuluş yolunu mənə də göstər. Mələkdən, fələkdən uca sandığım. Çox gözəl bilir, sevir.
çok güzel bilin. Olmayıp vefası iki mehabbeti izleyin. Çoxdandır kəsmin sən məndən nəzəri, həsrətimlə yanıram, yoxdur bir xəbər. Durub-dur qəstimə ocaq gözləri, kaman bir tərəfdədir, səyay bir tərəfdədir. Durub-dur qəstimə ocaq gözləri, kaman bir tərəfdədir, səyay bir tərəfdədir. Aşkın canın gör necə divan. Həsrətin yandıracaqdır pərvanələri, uyma ginan kənarına divanələri. Ay kız aç
açma zülfündeki her şaneleri. Baklaginan bir taraftan, say bir taraftan. Ay kız açma zülfündeki her şaneleri. Baklaginan bir taraftan, say bir taraftan. Hasretin dayanır yar, geley senin lidir. Senden ayrı salınır, beni uzağlar. Senin aşkın edipdir, senin aşkın edipdir. Bu aşkın canın gönlü cebim. Senin aşkın edipdir, senin aşkın edipdir. Bu aşkın canın gönlü cebim. Senin aşkın edipdir, senin aşkın edipdir. Bu aşkın canın gönlü cebim. Çok sağ olun Ayten Hanım. Çok var olun. Siz ifa edildiğinde inanın ki siz özünüz de o ab havanın içinde olursunuz ve bizi de oraya, ben derdim o ab havanı içimizde yetiştiririk derdim. Ümumiyyətlə, ben özüm de musiqide bunu seven adamım. Yani o musiqinin içine düşmek, o halı yaşamak. İnanın ki, yani sesli insanlar çoxdur müğənnilərimiz. Ben yani heç kimi təqdir eləmək fikrim yoxdur. Ancaq ki, o abı havanı həm bizlərə, həm tamaşaçıya yaşatmaq, özünüz də o abı havanı, o halın deyərdim, o ifa elədiyiniz bir musiqinin, o toplumun içində olmaq, tək, yəni, tək deyil, ümumiyyətlə bu sənət də özü mütləq tərəf müqabilləriniz olmalıdır sizin müşahidə. Onların içində olmaq, o musiqinin özü bir sənətdir. O sənəti, mən deyərdim, əsl sənəti yaradan bir şeydir. Mən belə deyərdim, yəni öz sözlərimdən əsl sənət yaranır deyərdim. Həm də inanın ki, mən bugün çox zövq aldım. Biz həmişə deyirik ki, musiqi içimizin bir qidasıdır. Mən gözəl bir qida aldım, yaşadım. Çox sağ ol, əzizim. Mənim istədiyim də budur. Hər bir, ümumiyyətlə, müğənnidən olsun ifaçısı, olsun aktrisa, olsun bədii qiraətçi. İnanın ki, onlar danışdığı zaman, mən hər zaman onlardan bir şey almaq istəyirəm. Ona görə ki, bizim buna hər zaman o gözəlliyə ehtiyacımız var deyirəm. Buyurun əzizim. Bəli, mənə o gəldi. Heç inanın ki, o şeir də yox idi bugün planımızda. Həqiqətən siz gözlərdən oxudunuz. Mən də istədim ki, Abdullah Şaqin bir gözəl şeiri var. O gəldi. İnanın ki, gəldi. İnanın ki, bugün tamam başqa bir şey oxuyacaqdım. Olsun, onun da gözəlliyi odur. Bir improvizə oldu. Mən deyərdim. Aytən canım mənim, sizi mən təqdim eləyəndə əvvəllər neçə ildə opera və balet teatrında çalışırsan? Mən tezə çalışıram. Mən deyirəm də, siz bir neçə dəfə burada olmuşsunuz. Mən heç zaman sizi opera və balet teatrının sahəsi kimi deməmişəm. Yəni, bu mənim üçün də yeni oldu, amma çox da sevindim. Yəni, çox sizin kimi gözəl bir sənətkarın, siz cavan da olsanız, mən o sözü sizə deyirəm. Çox sağ olun. Ora dəvət eləyiblər və mən istəyərdim, maraqlıdır mənim üçün, tamaşaçılar üçün də maraqlı olar. Nə vaxt dəvət olundu, necə oldu, yəni bu dəvət? Mən opera və balet teatrına ana obrazı ilə dəvət aldım. Ana obrazı, Leyli və Məcnunda, eləm? Əslində, ilk əvvəl çox tərəddüd edirdim, çünki o hissi yaşamadan... Bəli, siz çox gənc bir tanımsınız, hətta hələ ana da olmamışsınız, belə desək. Tamaşaçıya ötürmək düşünürdüm ki, biraz çox məsuliyyətlidir. Amma çox hissiyyatlı tanımsınız. Həmin o partiya, özü çox məsuliyyətli partiyadır. Amma... Yəni, oradakı rəhbərliyin də dediyinə görə, tamaşaçılarımızın da dediyinə görə çox gözəl anlıb, hal-hazırda başqa bir obraz üzərində çalışıram. Onu oynadınız. Yəqin, kəş ki, mən də izləmiş olardım. İndi hansı obraz üzərində çalışırsınız, var mı? Ərəb Zəngi. Ərəb Zəngi də? Bəli, Ərəb Zəngi obrazının üstündə çalışıram. Rolun ifaçısı olacaqsınız. Nə gözəl, o da çox xarakterik bir obrazdır. Mən deyərdim ki, onun da içində, o obrazın da içində bir kişilik olmalıdır. Yəni, mən heç zaman bu insanları cinsə bölməyi ümumiyyətlə xoşlamıram. Amma hər şey insanın öz içində olmalıdır. Qadında da, kişidə də bir kişilik olması gərəkdir. Biz bu həyatda yaşayırıqsa, o çox çətin bir yerdir ümumiyyətlə. Ancaq ki, onu həm həyatda da yaşamaq gözəldir, onu əgər bacarırsansa, əlbəttə onu yaşayan insan üçün də obrazı mənə elə gəlir ki, oynamaq bir az, deməzdim, bir az hiss eləmək daha asan olardı. Yəni, çox xarakterik bir obrazdır. Sizə uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Canım, çox sevindim, həqiqətən. Çox sağ olun.
Mən bir də o öz yerində, bəs başqa bir yaradıcılığınız var mı hal-hazırda işlədiyiniz? Mahnılar ola bilər, hansısa səfər ola bilər, disk ola bilər. Disk üzərində çalışırıq, bəli. Disk üzərində, hansı disk? Hə, Beynəlxalq Festival. Amma mütləq bunlar deyil. Beynəlxalq Festivalda, bəli, Azərbaycanı təmsil edəcəm. Bəli, beynəlxalq. Nə vaxt olacaq bu yaxınlarda? Bu yaxınlarda, bəli. Kimlərlə ifa edəcək? Eşitmə görə ki, onlarda, orada da bölgülər var. Hansı müğənnilərlə ifa edəcək? Yox, yox, o cür deyil. Mən təmsil edəcəm. Mən Azərbaycanı təmsil edəcəm ifaçı kimi. Aha. Bəli. Bəs burada deyirlər, o müğənnilər... Yox, o beynəlxalq muğam müsabiqəsi festivalı tərkibində olan tədbirlərdir, konsertlərdir. Axşamlar hər gün konsert kimi, yəni o gələn qonaqlara konsert kimi bizim... Yəni mən təmsil elədiyim üçün... Orada 7 muğamımız təqdim olur. Nə gözəl, nə gözəl. O nə vaxt olacaq? Ayın... 18-nə qədər hamısı bitəcək. Siz orada nə ifa edəcəksiniz? Hansı muğam? Mən orada şur kompozisiyası ifa edəcəm. Şur kompozisiyası. Kompozisiya yoxsa muğam? Kompozisiyada muğamdır. Muğam. Həm Şahnaz muğamını ifa eləyəcəyəm, həm də Şur kompozisiyası. Mən istəyərdim, bax, bizim yerinə düşdü də, bəlkə sənə çətin olar, amma bir balaca, o həmən kompozisiyan balaca bir səsinlə, səssiz notunu verə bilər. Biz elə hazırda hazırladığımız repertuar məhz Şahnaz pərdəsində olacaq, yəni biz onu... Aha, o da olacaq orada, nə qədər gözəl. İndi buyura bilərsiniz, hansıdır? Beləyəm, oxumuruq, beləyəm. Olsun, laf musiqi ilə də oxuya bilir. Mən istəyirəm, təkcə sənin avazını tək eçirək. Səni necə rahat da elə də eləyə bilərik. Necə ürəyin istəyir? Yəni, tam ola, siz onu məşq eləməmiz, balaca bir şey. İfa elə bilir, necə ürəyin istəyir, rahat ol. Mən elə oladda olan öz repertuarımızı oxuyayım. Buyurun, çox xoş olar. Sevməmişəm ürəksiz, görüşünə getməmişəm çiçəksiz. Sevgilimi sevməmişəm ürəksiz, görüşünə getməmişəm çiçəksiz. Vətənim üçün olmamışam gərəksiz, vətənim üçün olmamışam gərəksiz. Bilir vətən, bilir anam beləyəm, eşq oduna gərək anam beləyəm. Bilir ana beləyə, eşq oduna gərək ana beləyə. İlk pənahım, son pənahım vətəndir, səcdəgahım, qibləgahım vətəndir. İlk pənahım, son pənahım vətəndir, səcdəgahım, Dəyişməyən qərərgahım vətəndir, bilir vətən, bilir anam beləyəm, eşq oduna gərək anam beləmən. Bilir vətən, bilir anam beləyəm, eşq oduna gərək anam beləmən. Zəhər alsam içərəm, dara düşsə bu canımdan keçərəm. Dost əlindən zəhər alsam içərəm, dara düşsə bu canımdan keçərəm. Son mənzilə kişi kimi köçərəm, son mənzilə kişi kimi köçərəm. El oluyam Süleymanam beləyəm, eşq oduna gərək anam beləyəm. Süleymana beləyəm, eşq oduna gərək yana beləyəm. İlk pənahım, son pənahım vətəndir, səcdəgahım, qibləgahım vətəndir.
Çox sağ olun. Çox var olun deyirəm. İlk pənahım, son pənahım vətəndir. Səcdəgahım, qibləgahım vətəndir. Dəyişməyən qərargahım vətəndir. Bəli, əziz. Hər şeyimiz, hər şeyimiz vətəndir deyirəm. Çox sağ olun. İnanın ki, mən üşüdüm, yaxşı mənada. Vətənimizə bağlıyıq, elimizə, ubamıza bağlıyıq. Bəli, vətənimiz sağ olsun deyirəm, millətimiz sağ olsun deyirəm, torpağımız var olsun deyirəm. Yəni, sağ olsun və var olsun. Mən istəyirəm, yəni, bu zaman içimdən keçdi. Əlbəttə arzumuzu, bütün Azərbaycanlıların arzusudur, bütün torpaqlarımızı. O, mən deyərdim, o işğaldan azad eləyək və torpağımız da sağ olsun deyərdim. Mən çox qəribədir, indi gəldi ki, torpağımız var olsun dedim. Torpağımız sağ olsun deyərdim. O gün olsun. Çox sağ ol Aytən, çox sağ olun. Bəylərimiz, çox sağ olsun. Yenə, əziz tamaşaçılar, sözü veririk həmişəki kimi musiqiyə. Buyurun. Bir əbədim Aman aman dağlara
karşı sana, sana and içirem, tez gelerem, beni düşünsen. Sana and içirem, tez gelerem, beni düşünsen. Akar bulutlar, halka bulutlar, güllere çeçileyer. Kızıl güneş, köksünüzde rahat nefes, çevrenizde el, aile, arkanızda dost olsun. Evlerinizde birlik, süfrenizde bereket, ocağınızda hərarət, ellerinizde dostluq olsun. Dilinizde mühabbet, yüreğinizde ümit, gözlerinizde hayat, başınızda başımızda vətən havası olsun. Bu havalarla sizlerden ayrılırıq. Salamat qalın.